Benim adım Eldar Qaradalıdır. Ee, 1995 doğumlu, ee, e, 1995-ci doğumlu, təbiz doğumlusuyum. E, Güney Azərbaycan Qutuluş Partiyasının e, demək ki, aynı və eyni zamanda bugünkü durumda Güney Azərbaycan Qutuluş Partiyasının e, seçilmiş, yani Güney Azərbaycan Partiyasının yönetmeni tarafından və Qutay tarafından seçilmiş parti e, partiya başkanıyam. Sağ olun Ellevə. Ə, Ellevə əşyəyə ilk öncə belə deyim ki, ö, öncə deməm lazımdı amma Azərbaycan Sats radiosunda çox xoş gördük və bizim aldığımız xəbərə görə siz keçən e, həftə Qurtuluş Partiyası onun e, Avropa qolunun qurultayını keçirmisiniz. Bu qurultay haqqında çünən necə keçirildi? Bu həftə bir e, balaca bizim soydaşlarımıza bilgi verə bilərsiniz, lütfən? Mən də təşəkkür edirəm. Çox sağ olasınız. Səydiniz dəyər verdiyiniz üçün. Am sizə şəxsən ə, həm də ki ə, Azərbaycan səfiri olsunam. Uşduğun yayılan adımdan səfirin təşəkkürlərimi. Deyim təşəkkürlərim, bu tərəfdən və eyni zamanda sizin dinləyicilərinizdə salamdılar. Doğrudur bizim keçən həftə demək ki, Azərbaycan bütünlük partiyasının qulntayı e, keçirilmədi və bu qulntay əlbəttə ki, Avropa qolunun qulntayı keçirilməsi üçün gülüsüz mövqeyimizə və vəziyyətimizə görə biz məcbur ki, e, bu e, belə tipdə qulntaylar keçirildi. Və bu ikinci e, iri idi ki, demək e, ardıcıl olaraq qulntayımız e, zamanında vaxtında ə keçirildi. Və bu Google Pay-a çeşidli ölkələrdən qatılanlar var idi. Biz bəyaniyamızda açıqdır, bəyaniyamızda vermişük və ə, demək ki, bu məsələ ilə bağlı bilgilər də o, axdaqmışuq. Bizim bizi təqib edən söydəşlərimizə. Hər halda ə, mən qısaca bunu deyə bilərəm ki, partiyanın deməyib olduğu ki, bu Quluqayın, deyək Quluqayın əsas hədəflərindən bilirsiz aylandı. Partiyanın ə, demək ki, sistem dəyişməsi və sözçülük sistemindən başqanın sisteminə keçməsi idi və eyni zamanda ə, yeni orqanların yaranıb və o yerin, yeni yeni orqanlarda təşkilatımızı daha yeni aşaməyə, yeni mərhələyə çəkməkdir. Əlbəttə ki, bu məsələlər ə demək ki Azərbaycan milli hərəkatının eee gənəşmələri ilə hər də sə deməyərlər ki, uyğun şəkildə irəli gedir və biz də çalışırıq ki, Avropada və Amrikada və başqa yerlərdə, xüsusilə vətənimizin quzeyində və Türkiyədə, eee siyasətlərimizi cəneyimizlə bağlı uyğunlaşdırıb və demək ki, hərəkətimizi eyniləşdirək. Bu əsasda da biz gəzduq və ümumiyyətlə çoxdan içimizdə də danışılan xüsusilə Altay bundan öncəki Google Qay ərasi canlı görüşlərimizdə ki, bu da özü çox əhəmiyyətli idi. Bu partiyanın demək ki, düzən sisteminin dəyişməsini önə koyduq və bizim millət hərəkatımızda bəzi olumsuz tabuların aradan getməsini, bimsmasını e, bir öncül təşkilat hüqumun düşüncük və bunu da biz bu e, qurultayımızda hələ gecikdi. Və bu başqa bir məsələsi, başqa bir məsələsi də ki, bizim güney təşkilatlarının tilə bir tabiyət çevrilmişdi, bir qorxuya çevrilmişdi. Bunu da beləliklə gedərdi e, sandıq və ə yeganə yetirmiş olduq. O baxımdan da həm bu o, çox önəmli bir məsələ idi və həm də insanlarımıza, milli şəxsiyyətlərimizə ə, demək ki, yeganə getməyi üçün ə, milli hərəkatımızda saylı və etibarlı qadğılar olmaq üçün yardımçı olmaq əsaslarımızı ortaya qoymuş olduq. Bu günləri partiyanın seçilmiş başkanı mən mənəmsə sabahlarımız mutlaka partiyamızın başka başkanları olacak. Çünkü bir partiye olarak ve bir teşkilat olarak düzenli sistemli hareketimizde aynı zamanda çok güçlü kadrlarımız var ve bu kadrlarımız bu illeri uygun gördülerse gelen illerde demek ki bu başkanın başka arkadaşlarımızın olması müsettel ve belli bir şekilde takip olunur. də bu bu da bizim içimizdə həm tağdaşlıq həm demokratiyanı qoyacaq bir ə, tipdir və biz də bunu ə, demək ki Qul tayımızın sabahından etibarən davam etmək oq və davam etməli yox kadrı yaratmaq Azərbaycanın milləhəcatına gəlişmiş, savadlı və ə, dünya görüşlü, dünya ə, demək ki kreditorlarına, dünya siyasət alanlarına yal tapacaq gücdə olan, potensialdə olan gənclərimizi yetişdirmək, yetişdirmək bu bizim əsas məqsədlərimizdən, hədəflərimizdən birisidir. E, Günəy Azərbaycan Qutuqluq Partiyası 20 ildir bu siyasəti davam etdirir və bundan sonra da siyasəti ancaq və onca e, əsaslı nöqtələrdə demək ki, e, bizim ümumi e, milli həyatımızın problemlərinə e, effektiv cavab olaraq kadra, kadri yetişdirmək ə əsaslara, öngörülü və bunu da davam etdirəcəktir. Bu baxımdan bizim ə, bu ilki Google Toyumuz çox bir addım atdı və önəmli bir ə, dediyim kimi tavını sındırmış oldu. O maraq ki bundan sonrakı vəziyyətimizdə, düğünümüzdə də biz bunu cəsarətlə davam edəcəyik. Çok sağ olun Eldar Bey. Ee, Eldar Bey zaten benim sorularımda bir tane de bu zatlara tohumma ki patriyada değişiklikler verilməsinin nə, nədənidir və nə üçündür ki, özünüz sağ olun, elə deyirlər. Sözlərinizdə bu sorunu cavablamış oldunuz. Amma e, bir də siz e, bu partiyanızın e, projələrinə toxundunuz. Bu dediklərindən başqa e, Qurtuluş Partiyasının nə projələri vardı? Bu əgəb, e, yeni bir projələri varsa, lütfən bu haqda da soydaşlarımıza bilgi verərmisiniz? Demək ki, doğrudur. Bu, bizim təşkilatlarımızda yəni bu arsaqlıq e, demək nöqtəsinə gəlib çatmışdı. Ümumi, eee, razılaşdırma görüşləri ortaya qoyub, ümumi planları ortaya atmaqla heç bir planı da yerinə yetirməmək, eee, demək ki, e, nədənlərini biz ortaya qoyduq ki, bu çox olumsuzdur. Biz ümumi. E, biz bu illəri artıq, eee, ağt ay üçün bəlli planlar otiyəyə qoymuş olduq bu altı ay içində bu planlarımızı yerinə yetirməyimiz lazımdır çox deyil azdır və bir partiya olaraq ə, təbii ki mən geniş miqyasda partiya deyəndə geniş miqyası alınıb eləbi ki məsələn dünya bir partiyası eləbi ki məsələn mən CHP-dən mi CHP-dən danışıram yox biz ə, bu həddədə deyil o qədər həddədə deyil motion albetdəki zamana çox zamana ehtiyacımız var ehtiyacımız var və çoxdur qadiga qovuya ehtiyacımız vardı. Ona görə də bizim planlarımız, eee, demək ki, barmaq sayı qədər olur. Məsələn, bunların birini mən eləyə bilirdim və e, açmış olan, eee, demək ki, qurtuluşun 6-ya qədər eee, bu TV və radio məsələsinin eee, aşama-aşama eee, çitməsi. İndi biz bu aşamanı ilk olaraq bir denəmə formasında radio, yalnız radio formasında, internet radio formasında ortaya qoyuq. Əlbəttə ki, siz deyə bilərsiniz ki, bu internet radio açmaq nədir ki? Əlbəttə ki, bunu hər kəs eləyə bilər. Açsın, özü otursun və 24 saat orada musiqi qoşsun, 2 saat də özü danışsın. Bu ola radio. Bizim hədəfimiz bu deyil. Bizim hədəfimiz demək ki, eee bunu ötəsində bir işdir. Yəni bir partiyə bənzəyir, oxşayır da bir, bir partiya, demək ki, necə deyim, bir ahırlıq təchiqdə də gücdə olan bir rəssana ya da belə deyək media. Biz bunun arxasındayık və buna görə də bunu aşama-aşama eləyik. Yəni biz ə, biz bunu aşamanı ə, başladıq. Ə, bir gövintili olaraq həftə sonları ə, artıq bizim belli saatlara bu dənəmə radiomuz QTV amma bunu ikinci dənəmə ə, formasında demək ki, həftədə 3 günə yen İcətə kifayət, bunu canlılaşdırmaq bizim ikinci ədəbimizdir. Bu da bizim 6 aylıq bir planımızın içindədir. O ikinci, e, demək ki, 3-cü sınaq e, formamız indi 2-ci 6 ayda olacaq ki, bu bizim bugünkü planımıza yerləşmir. Yəni bu o, o deməkdir ki, hə biz də yavaş-yavaş bir təşkilat olaraq bunu başa vurmaqda yox ki, e, böyük sözlər danışmaqdan çox kiçik sözlərlə, kiçik hərəkətlərlə, aməllərlə işimizi yerine yetirir. Ve bir de bu ki, birisini deyə demek ki, Urmiyyə e, konferansını, biz Urmiyyə konferansını, iki günlük Urmiyyə konferansını ön görmüşük. E, bunu da biz kardeş təşkilatlarımızla, e, demek ki, paylaşarak bu işi görmeye ön Elbette ki, eğer buna e, ortak ortak tablarsa, biz çok seviniriz, ortaklaşaq. Olmasa öz işimizdir, öz planımızdır ve bunu da ileri götürürüz, daha parazıyor. Yani bu iki tane ben nümunəvi dedim ki e, demək ki bir partiyanın olarak büyük bir işler der ama bizim için e, kifayet eder. İki üç tane de da başka e, demek ki işlerimiz vardılar. ki bu altı ayın içinde biz bu işlerimizi görüp ve yönetime bunu təhvil vermeli yok. Yönetime raporunu vermeli yok. Yönetimde buna değer vermeli, kıymet vermeli. Ondan sonra ikinci altı ayımızın planlarını açıklamalıyız. Çox görə sağ olun Elverbəy. Amma bu Urmu e, konfransı dediniz. Bu Urmu konfransı zaten indi deyəllər ki, bu zamanda Cənay Azərbaycan da çox belə bir e, kötü durumdadır Urmu, Urmu gölü yani dediğimizdə. Ona görə bu Urmu konfransı mən e, belə sanıram ki, hər bir Azərbaycanlıya, hər bir e, özünü türk görən insana yani Çox belə biri önem daşması lazımdır. Ona görə belə sanıram ki və arzu edirəm ki bütün soydaşlarımız onlar ki özlərini Azərbaycan milli hərəkətində, Azərbaycan yolunda və bir Azərbaycanlı olaraq görürlər, hər halda sizlərə, deyirlər, əl uzadacaqlar yardım əli. Ona görə ümid edirəm ki bu urumu konfransı çox gözəl keçəcəkdir ama demək olmaz ama mən e, faqat burdan sizə təşəkkürümü bildirirəm Qurtuluş Partiyası olaraq ki siz e, bunları deyirlər önərmisiz və bunların üstündə çalışırsınız. E mən bu arada bir başqa sualaya keçməzdən öncə Sizə ə, Qurtuluş Partiyası olaraq, siz Qurtuluş Partiyasının başkanı olaraq və bütün ə, Qurtuluş Partiyasında iş aparan ə, soydaşlarımıza uğurlar arzulayiram. Və ondan sonra bizim bir yeni xəbər aldığım üçün və yeni xəbər dediyim, hətta o xəbər deyək belə canlı olaraq bizim alımıza yetişdi. Sizin bir yeni kitabınız çıxmışdı. Hətta mən kitabınızın ismini burdan özüm demirəm. İstəyirəm ki özünüz o kitabınızın ismini deyib və o kitabınızın haqqında bir balaca bilgi də verəsiniz e, soydaşlarımıza və bu arada deyim ki biləincə lütfən bizdən ayrılmayın sorunuz var aldıqdan sonra bizə bir telefon gəldi e, təqrich masasında mənə işarət edidilər orada bir sual vermişlər e, bu kitabınızın konusunda danışdıqdan sonra bu tilfraçan soydaşımızın bu sorusunu sizə irəli keçəcəyik lütfən siz indi buyurun öz kitabınızın haqqında bir balaca soydaşlarımıza informasiya verin Dolqu dopal və təbii kitabının ikinci ə, yayımı ə, oldu. 1-ci yayımı ə, demək hardasa 6 ay bundan qabaq ə, yayılmışdı və 6 ay bundan qabaq çıxmışdı. İsveçin Linshopin şəhərində bir çapxanadan çıxmışdı və ə, bunun demək ki, bax olduğuna görə biz eləyə bilmədik ki, bunu geniş olaraq çıxarmış olaq. Amma ə hər halda bunu bəllidir demək ki saydan sonra dayandırdıq. Eee və o sayın da demək olar ki bilçoxu yəni Qarabağ xəlası deyim belə Türkiyəyən, eee Baqıya getdi, yayıldı. Ancaq ikinci çapı o Türkiyədə ə, oldu və iki alfabettə. Birisi latın əlifatində, birisi də ə hərpaol fəpiçində çox geniş ə, demək ki sayı da oldu və ə, bunun da şən yaz Azərbaycan türsüz düfüncə düfüncə adı götürüldü. Ə, təbii ki bu keçmişlərdən demək ki mübahisələr əsasında ə, yayılmış məqalələrin ə, nəticəsində və belə də yox onun təsirində ə olan bir kitaptır və kitabda geniş şəkildə demək ki iki millətin, iki dominant millətin, yəni türk millətinin və faş millətinin İran adlanan ölkədə dominant şəkildə bir-birini dəf edərək, bir-birinin mədəniyyətini və eyni zamanda varlığını məhv edərək əbəbiinə qalib məğlub münasibət bağlamasıdır. Və bu hardasa 2000 ildir bu iki mədəniyyətin bir-arada pikəli və bir-arada qonşu şəklində sonralar da fərqli şəkillərdə qalib məğlub deməkçi formularında yaşaması təsvi olunur kitabda. Və bunun təkcə Azərbaycan türk millətinə deyil, bəlkə Fas millətinin özünə də böyük bir zülm sayıılması. Çünki Azərbaycan Türk milləti böyük bir dominant və bir e, aparıcı millət olaraq heç bir zaman məğlub şəkildə belə, məğlub halı ilə belə, e, Fas millətinə doğu göz üçün yaşama imkanı verməyəcəkdir. E, çünki biz həm iqtisadi, həm ekonomiya, həm e, e, ekoloji, həm siyasətən hər baxımdan hər cəhətdən demək o İran adlanan ölkədə ə məğlub da olmaq birinci ə, sözü danışmaq gücündə və kapasitasin kapasitasin deyək. Ona görə də bizimlə faslarım arasında olan bu məğlub və qalib mədəniyyət qalib belə ə, belə deyim qabita heç bir millət orada yaşatmayacaqdır. Necə ki bu günlərdə baxmıq və fasların kədər demək ki, sərvətə sahib oğdluqlarına, e, Azərbaycanın sumurları, Qızılistanın sumurları və bir başqa yerlərin sumurları. Bununla belə özlərinə doğru düzgün bir hakimiyyət qura bilmirlər. Doğru düzgün bir mədəniyyət, doğru düzgün bir cardaş dövlət e, yarada bilmirlər, qaba dil millət. Çünki burada türk iqadəsi yoxdur. Türk iqadəsi olmayan bir yerdə e, Fəs iqadəsinin dövlətçilik e, demək ki, gücü, qabiliyyəti E, səfka yeniri və bunu da biz e, məntiqədə görürük. E, o baxımdan da e, kitab demək ki e, yazıldı və bu kitabın bu günləri də e, artıq başlayıb də istə hissə e, internetdə yayılması umuram ki e, kitab e, hər kəsin e, yəni oxucularımızın hər kəsinin demək olar ki e, bir film nə tut deyim çöməyinə və fikr düşüncə eee genişlməsinə. Deməli nə olmuş olsun. Salın Eldarbəy sizə bu kitab konusunda da çox başarlar, uğurlar diləyirik. Amma və e, Eldarbəy sizdə sanırım iferdən duyduğunuz ki bir telefonumuz var idi. Bu telefonumuz eee özü bilirsiniz ki bizim radiomuz e, internet vasitəsilə canlı olaraq dünyanın hər tərəfinə yayımını aparır. Ona görə bizim bir dinləyicimiz e, Danimarka'dan Alma xanım ismində bir xanım zəng açmışdı. O bilbərə və sual vermişdi. İndi ki sizin medya yokunuz. Düşünürsünüz ki internette açık paltak koyup ve hem ve hamı orada iştirak e, eləsin ve bu e, yolu da partiyanın siyaseti ve işlerini işleri yayılsın? Elbette ki bizim ben açıkçası ne diyeyim yani Google tərəfindən kəsilətlərimizdən birisi bu oldu ki, biz ə, demək ki, ə, paltak mediyasına çox ə, yəni diqqət göstərmədik və mən Anma xanımına da çox-çox təşəkkür edirəm ki, bu ə, demək ki, ə, bizə ə, bu kəsilət tərəfimizi anlattı, düşündürdü və otiyə qoydu. Ə, əlbəttə, ki, biz keçən il də də bu məsələ ilə bağlı, ə, paltak məsələsi ilə bağlı demək müəyyən e, ortaya koymuştuk. Ancak halkın çok son, son zamanlarda bir e, fanatik e, meydan olması, müəyyən dərəcə demək, bəzi insanların orada gəlib özünü e, gizlederek... gizlədərək e, insanlarımıza, milli harekatımızın... e, fuallarına, şahsiyetlerimize... istərsə soldan, istərsə sağdan, hər hansı bir şahsiyetimize... E, ...demek ki, e, gizli adlarla, kondorma adlarla e, iğhanət etməsi ya belədi ya hücum etməsi təbii ki biz bu məsələdən daşındıq bu publik məsələsindən daşındıq amma bu işin bir tərəfi də bir tərəfi ya mənfi tərəfi də biz işin müsbət tərəfinə də yönəlməyimiz lazımdır müsbət tərəfi də odur ki mediada bir təşkilatın özünü tanıtdırsın özünü demək ki geniş olaraq ifadə etsin edə bilsin və etmə imkanlarına da malik olsun. Bu baxımdan mən ə, çox dəyərlə Anna xanımına təşəkkürlərimi bildirirəm təşkilatımız tərəfindən və əlbəttə ki, biz gələcəkdə bu məsələ ilə bağlı, yəni ə, müzakirə edib və yönətim əgəbə görə gələrsə mütləq protokol qrupumla görüşümüzü biz ə, demək ki, avqust ayından eləyə bilərik çə daha faallaşdıracağıq. Çox sağ olun Elldar bəy. E, təşəkkür edirəm sizdən. E, Bildiyinizdək Azərbaycan Səsi Radiosu e, nə yalnız qurtuluş partiyası, bu Azərbaycan Səsi Radiosu dediyimizdə adından məllidir. Bütün Azərbaycanlıların səsidir. Bizi özəlliklə siz e, qurtuluş partiyasının başkanı olaraq sizdən təşəkkür ki, zaman ayırdınız. Azərbaycan Səsinin radiosunun qonağı oldunuz. Yəni öz radiounuzun qonağı oldunuz. Bir də bizdən sizdən bir başqa xahişimiz olacaq. Bir qısa zamanda, yəni önümüzdəki həftələrin birində e, lütfənə e, bizə bir zaman ayırsaz. Bir başqa yəni müsahibə sizdən almaq istəyirik bu konularda. Mən təşəccübünə görə e, demək ki, bir e, sizin dinləyiciniz kimi e, Azərbaycan milli faallığından birisi kimi son zamanlarda e, demək ki, bu Azərbaycançılıq e, ifrat Azərbaycançılıq məsələsini o ti atanlara və üççülük məsələsini kölgəyə atanlara. Xüsusilə bu iki məsələni bir-birinin qarşısına qoyanlara e, cavab olaraq mən elə düşünürəm ki, e, Azərbaycan səsi radiosunun da silsiləvi e, görüşləri, silsiləvi demək ki, e, bu müsibətlərin bu açələri olsun mən elə fikirləyirəm ki, çox yararlı olar. Yəni bizim bu günləri bir pəncərəmiz var və o pəncərədən də məsələlər yönəlib başqa yerlərə və e, demək ki, məsələni e, doğru düzgün ortaya qoymaqdan aciz qalırıq. Onsuz da belə bir səs idi yoxsa bir tanınmış e, radio olaraq. Əgər bunu OT-yə qoyarsa, mən məmnuniyyətlə, təvəkküf e, tərəfdarların, yəni bir fikicik olaraq, bir düşüncə sahibi olaraq və eyni zamanda həm də bu məsələ ilə bağlı geniş olaraq bu kitabda da e, yazılan bir yazarın bir kitab sahibi olaraq, e, fikic sahib olaraq o sizin radionuzda iştirak edəmkdə məmnuniyyət duyuram və bu məsələni daha açıb və daha geniş olaraq başqa bir yönlə, başqa bir pəncərədən məsələnin açıqlaşını millətimizə sümməq, sümməə çalışaraq. Sizə mən təşəkkür eləyirəm. Radyonuzda müəffəliyyətlər oxunduq diniyəm, öz üzə və orada çalışan dostlarımıza, soydaşlarımıza bir də salamlarımı ilətirəm və e, sağ olasınız. Mənə vaxt ayırdığınız üçün Çox sağ olun Eldar bəy. Biz sizdən təşəkkür edirik. Bizə vaxt ayırdığınız, şünü bağışla bizim radiomuzda, yəni öz adınızda qonaq olduğunuz və öz sözlərinizi soydaşlarımızla paylaşdığınız üçün. Ə indi öz sözlərinizdə biz belə başa düşdük ki, bəs siz bizə söz verdiniz e, önümüzdəki həftələrin birində bi, bu kitabınız konunda və türkçülük konusunda geniş bir çapdan və bir ayrı pəndərdən dediniz təkin e, e, açıqlıq gətirəcəksiniz. O günü biz e, deyə hesabınızdır. Məşdir sizi yüzə tanıyataq, tavşınız. Axşamınız xeyir olsun deyirik. Dəyərli söydəşlər bizdən ayrılmayanı proqramımız musiqi ilə davam edir. Musiqiyə keçməzdən öncə radiomuzun telefon nömrəsini sizlərə xatır ladım 22 36 40 80 22 36 40 80 radiomuzun telefon nömrəsidir. Bu telefon nömrəsi ilə sizin yenə sorunuz olsa, suallarınızı Eldar bəyənə sorunuzsa, lütfən bizlərə irəli ötürə bilərsiz ki, biz gələcək proqramımızda Eldar bəy ilə danışıq apardığımızda bu suallarınızı Eldar bəyə çatdıra bilər və Eldar bəy özləri suallarınızı cavablasın. Sağ olun Eldar bəy, var olun. Axşamınız xeyir qalsın. Axşamınız xeyir olsun. Təşəkkür.